Dedik, ingilis dilində sual cümlələrin 4 növü var. Ümumi, xüsusi, alternativ və ayrılan. Ümumi və xüsusini öyrəndik. İndi isə bu gün öyrənəcəyik alternativ və ayrılan sual cümlələrini və yaxud da ayrıcı da deyirlər, ayrıcı sual cümlələrini. Alternativ seçmə sual cümlələridir. Əgər cavabında seçmə tələb edən suallar varsa, bunlara seçmə sual cümlələri deyilir. Seçmə suallarda, yəni seçmə sual cümlələrində or bağlayıcısından mütləq istifadə olunur. Or cümlədə ya iki cümlə üzvünü və yaxud iki qısa cümləni bir-birinə birləşdirir. Or sözünün Azərbaycanda tərcüməsi yaxud və yaxud da yoxsa deməkdir. Nümunələrimizdə baxaq. For example, do you go to school in the morning or in the afternoon? Sən deyir məktəbə səhər yoxsa günorta gedirsən və yaxud da gedəcəksən. Və yaxud cümləmiz gələcək zamandadırsa, mütləq willdən istifadə edirik. Will you go to the cinema or will you stay at home? Sən kinoya gedəcəksən yoxsa evdə qalacaqsan? Yəni biz burada fikir verdik ki, iki bir-birindən müxtəlif fikirdə olan cümləni bir-birinə or bağlayıcısı ilə birləşdirdik.